Müğənni Nadir Qafarzadənin böyük oğlu Loğman bugün nişanlanıb. İfaçının oğlu 4 ildir sevib seçdiyi xanımla Məhərrəm ayından sonra evlənməyə hazırlaşır. Loğman nişanlandığı qızı özü sevib bəyənib. Yəni nə Nadir Qafarzadənin qohumu, nə də ailəvi tanışıdır. Qeyd edək ki, Sevinc adlı xanımla evli olan Qafarzadənin Əziz adlı bir oğlu da var. Əziz Rusiyada müğənniliyə başlayıb.